Yaxşı adam, yaxşı iş görən adama deyirlər. Quranda 47 dəfə keçib. Vəllezina amanu və amilus salihat. Dərhal. İlahi sənə inandıq, iman gətirdik və yaxşı iş gördülər. Yaxşı adam odur ki, o yaxşı iş görür. Yaxşı adamı kostyumu ilə, maşını ilə, pulu ilə, parası ilə, savadı ilə dəyərləndirmirlər əzizim. Yaxşı iş görür. Savadı var. Bir neçə kasıb ailənin uşağına ödənişsiz, pulsuz xidmət edib yoxsa yox. Bizim bir dostumuz var, repetitorluq eləyir, müəllimdir. Həm də dəyərli alimdir. Deyir ki, bölgələrin birində, niyə bölgənin adını çəkmirəm? Ona görə ki, Azərbaycanın hamısı mənim üçün eyni şey. Eynidir. Bütün kətləri, şəhərləri, rayonları. Bütün Azərbaycan mənim üçün eyni məkandır. Fərqi yoxdur. Ona görə bölgənin adını çəkmirəm, fərqi yoxdur. Gəncə, Lənkəran, Qazax, Şəki, Quba, Qusar hamısı eynidir. Çünki bu gözəlliklər bütün hamısında var. Bütün kətlərimizdə, bütün şəhərlərimizdə var. Deyir ki, mənim müəllimim, məni hazırlaşdıran universitetdə müəllim deyir, məsələn 30 nəfərə, 40 nəfərə dərs deyirdi. Hər il 5-6 nəfər onun orada bir payı var idi. Kasıb ailənin uşaqlarına pulsuz dərs keçirdi. O hər il var idi orada. Xoşbəxtliyə bax, xoşbəxtliyə bax. Əməldə göstər mənə. O cür insanlarla oturub durmaq insanın düşüncəsini dəyişir həyata. Deyirsən ki, həyat nə gözəldir. Yaşamağa dəyər, yaratmağa dəyər. Yaxşıysa, indi sonra danışarıq. Qalanları iki növçü qalıb.